baxdınız, xeyir, xoş gördük sizi. Bugün sizinlə əyləncəli tısbağa qurabiyası hazırlayırıq. Uşaqlarınızı yanınıza çağırın və başlayın işləməyə. Ya da xəmiri düzəldin, sonra çağırın. Bizə nə lazım olacaq? Otaq temperaturunda olan yağ, duru yağ, şəkər kirşanı, nişasta, bir qaşıq kakao, vanil, qabartma tozu və un. Hamısını videonun altında yazacağım. Narahat qalmayın. Bir çimdik duz yadınızdan çıxmasın halallığı üçün. İndi yağımızı, duru yağı və şəkər kirşanını əlavə edirik qabımıza və yoğururuq. Mən sizə verdiyim ölçünün yarısını qoya bilərsiniz şəkər kirşanını. Yəni şirinisi nə qədər az olsa, vallahi o qədər xeyir var. Həm sizə, həm uşaqlarınıza. Şirinliyin onsuz da hiss edəcəksiniz, amma həddindən artıq çox olanda sonra başqa xəstəliklərə də yol aça bilir. İndi bura nişastamızı əlavə edirəm. Nişastanın üstündən qabartma tozu, vanilini əlavə edəcəm və un əlavə edəcəm. Yumşaq bir xəmir yoğururuq. Nə qədər un gedir, mən yazdığıma nisbətən siz fikir verin. Görün, bəlkə sizin xəmiriniz daha da tez əmələ gəldi. Yəni ki, o yağdan asılıdır və duru yağdan asılıdır, nə qədər qoyacağınızdan asılıdır. Baxın, xəmiriniz ovxalanmasın. Siz o xəmiri əlinizdə fındıq kimi yumurlaya biləsiniz. Xəmirimiz yoğruldu. İndi onu iki yerə bölməliyəm və yarısına kakao əlavə edəcəm. İkinci xəmirimiz, yəni kakaolu xəmirimiz birinciyə nisbətən biraz bərk alınacaq. Ondan narahat olmayın. O bizim xeyrimizədir. Çünki tısbağanın üstündə olan evi bir azacıq elə bil o ayaqlarına, başına görə bərk olmalıdır o xəmiri. İndi bunları qəşəcə yumurlamaq lazımdır. Bu işdə uşaqlarımız sizə kömək eləyəcək. Bir dənə list götürün, qab götürün və onlara tövsiyə edirsiniz. Özünüz də əgər tək özünüz eləyirsinizsə. Yarım porsiyadan 12 tısbağa alınır. Bir porsiyadan 24 tısbağa. Qoz boyda qəhvərəngdə, yəni kakaolu xəmirdən götürüb yumurlayırsınız. Əlinizin içində bir balaca basın və qoyun. Listinizi hazırlayın. İçinə kağız salın. Və 60 dənə hardasa bu deməli bir baş 4 ayaq fındıq boyda sizə ağ xəmirdən yumrular lazım olacaq. Onları qəşəycə yumurlayırsınız və qoyursunuz. Başını biraz böyük, ayaqlarını biraz kiçik götürsəniz daha məqsədə uyğundur və bu cürə düzürük. Düzəndən sonra üzərinə tısbağanın evini qoyuruq da. Əlbəttə başqa formada da eləmək olar. Mən sizə ən asan formasını göstərirəm. Gələn dəfə başqa bir formada göstərəcəyəm. Əlinizdə bir azacıq əzin o qoz boyda götürdüyünüz xəmiri və çöplə üzərində belə qəfəslər basın. Bir tərəfə, sonra çevirin perpendikülər o bir tərəfə. Gördüyünüz kimi evini qoyduq tısbağanın belinə. Baxın, birincidə mən xəmiri çox basmışdım əlimdən. Elə bil ki, peçenye nə hündürlükdə olur o cürə qurabiyə. İkincidə isə onu az basıram. O az basdığım çox gözəl alınacaq. Fikir verirsəniz, əlinizdə belə hündürdür. O dağılmayacaq, ərimeyəcək və çox gözəl oturacaq bu tısbağanın belində. Birincisi isə çökəcək. Ona görə xəmirinizi çox nazik eləməyin. Belə şeylərə fikir vermək lazımdır. Və salam. 170 dərəcə sobada bir azacıq qızarana qədər, yəni ki, o ətrindən, rəngindən hiss eləyəcəksiniz ki, hazırdır. O vaxtı çıxardım və tam qoyun qalsın, soyusun. İsti-isti listdən götürməyin. Və uşaqlarınızla əyləncəli bir çay keyfi keçirin. İndi isə sizinlə xudahafizləşmək istəyirəm. Sağ olun, sağlıqla qalın. Videonu paylaşmağı, like etməyi, kommentariya yazmağı
Ve mutlak mənə yine de qonaq gelmeyi sizden xahiş edirəm. Baxdığınız için size teşekkür ederim. Cebiniz dolu, süfreniz bereketli, canınız sağlam, aileniz güler yüzlü olsun. Helalik, xudafiz.